Bürüyüp her yanı işkence zulüm, yubanırsansa eğer söyle bilim. Bürüyüp her yanı işkence zulüm, yubanırsansa eğer söyle bilim. Yine sensiz ötsün mü dirilim, sızlayan geldime layla divanelere taynı deyim. Sana tenha geceme ağır hem de şirin, bilmirem can mı diyeyim, vay mı diyeyim. Hasretin hem acıdır hem de şirin, bilmirem can mı diyeyim, vay mı diyeyim. Bilmirem can mı diyeyim, vay mı diyeyim. Sana tenha geceme ay mı diyeyim, seni biçarelere pay mı diyeyim. Özümü divanelere tay mı diyeyim, sana tenha. Bəfkarımız Həzrət Əlinin adını daşıyır. Bilməyənlər üçün də xatırladım ki, Həzrət Əli bizim Peyğəmbərimizin canişi, imamətin ilk şahı, vilayətin şahı Həzrət Əli əleyhissalam. Allah tərəfindən bəyənilmiş, seçilmiş, ən gözəl, ən dahi insanlardan biridir. Mən də bizim Əli bəyimizə diliyirəm. Bəlkə də indi o dərk eləməz hələ kimin adını daşıyır. Və bu qurulan məclisin Allaha xatir, Əhl-i Beyt bəyənən bir məclis olmağını bəlkə də hələ dərk eləməz. O böyüyəndə, kasetdə, yaddaşlarda inşallah qalanda baxıb dərk eləyər. O özü-özündən fəxr eləyər kimin adını daşıyır. Və onun valideynləri onun üçün nə cür məclis qurub. Mən Həzrət Əlidən bir şeir deyərəm inşallah. O da məndən Əli balamıza bir ərmağan olar, yadigar olar. Söylə Əli Qurandır və Quran Əlidəndir. Söylə Əli Qurandır və Quran Əlidəndir. Qur'an çağırışdır, amma iman əlidəndir. Şəmsi bil ki, Muhammedin sünnətidir bu. Bir övlad əgər olsa müsəlman əlidəndir. Bir övlad əgər olsa müsəlman əlidəndir. Toy etmək ibadətdir, bu fərman əlidəndir. Vicdanı olan kəs dana bilməz onu əsla. Hər kimdə ki var qeyrəti vicdan əlidəndir. Getdikdə rükuya o nəzir etdi fəqirə, Quranda namaz üstəki ehsan əlidəndir. Çox öyünməsin Muhammədə bəyyət edənlər, Peyğəmbərə ilk əhdü və peyman əlidəndir. Bir gün gələcək o əlinin zülfüqarıyla, hər kəs görə üçün Hüseyn aşıqıyıq biz. Çünki damarlarında axan qan əlidəndir. Söylə Əli Qurandır və Quran əlidəndir. Quran çağırışdır, amma iman əlidəndir. Bir beyt deyəcək ki, bu bizlərə, azərlərə aiddir. Siz biləsiniz, hamağa deyirlər, bir çox pirlər var. Bunlar hamısı bizə Peyğəmbərin əmanətləridir. Əhl-i Beytin nişanələridir Azərbaycanda. Abbasi xəlifələri onları sıxarkən, qovarkən, onlara əzab işgəncə verərkən, onlar bizim vətənimizə üstüb gəliblər, bizə pənah gətiriblər. Onun
təcəssümüdür ki, bu günləri bizlər müsəlmanıq. Bizlər öz balalarımıza Allah istəyən məclislər qururuq. Allah bəyənən məclislər qururuq. Mir Mövsüm ağa, ya Bibi Heybət, ya Rəhimə. Çox adlar demək olar. Mən istəyirəm balama Əhl-i Beyt məclisi qurum. Deyir, mən onun adını Əli qoymuşdum o niyyətlə ki, o adına layiqli övlad olsun. Mən onun deyir, məclisində içki verə bilmərəm. Mən haram qata bilmərəm onun məclisində. Çünki onun adını Əli qoymuşam. Ənam aldı o gözəllər gözəlindən. Bu bizdəki təbdə Şah-ı Mərdan əlindir. Can üstə olan qeyri təbib istəmərəm mən. Ya Rəbb, var isə dərdimə dərman əlidəndir. Hər kəs gələcək məhşərə öz sevdiyi ilə, Şəmsi də, Marif də, övladları Əli də edər eşqini elan əlidəndir. Allah sizləri Əli əleyhissalama məşğul etsin inşallah. Marif ardadır. İnşallah çağırarsın. Marifin bir-iki istəyi var, onlar da nəzərə alacaq. Burada bizim hicablı ana bacılarımız var. Səbəbkarımızın anası ağ bir səhlərdən, böyüklərindən. Burada hicablı ana bacılarımız var, digər ana bacılar da var. Hamısına Allahdan diləyirəm ki, inşallah namaz cərgələrində oruç tutalar, hicab əhli olalar və onların şəninə, onların ehtiramına gözəl bir farsa gəlir. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Ana bacılarımızı alqışlayaq, qeyrətli, namuslu, ismətdən alarımızı. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Onun alay yerinə Qur'an oxur Cəbrail. Onun eşqi ilə mələklər nura olmuş nail. Peyğəmbərin qapısında utandı Əzrail. Üç kərəm döndü geri İsməti Zəhraya görə. Peyğəmbərin qapısında utandı Əzrail. Üç kərəm döndü geri İsməti Zəhraya görə. Lütf eylə xuda İsməti Zəhraya görə. Ləqəbi Həcəri Məryəmi heyrətdə qoyub dur ədəm. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Hükmü ədalətdə bərabər birisi. Ona 313-ün qurban olar hər birisi. Deyirlər gəlməlidir Yusifə bənzər birisi. Zühurun təcil elə Həzrəti Zəhraya görə. Deyirlər gəlməlidir Yusifə bənzər birisi. Zühurun təcil elə Həzrəti Zəhraya görə. Bizi əhv eylə xuda, hörməti zəhraya görə. Bizə lütf eylə xuda, izzəti zəhraya görə. Bizi əhv eylə xuda, hörməti zəhraya görə.
bize lütfeyle.